Quba bağlarında alma yığımının qızğın vaxtı başlayıb. Bağbanlar havanın əlverişli olmasından istifadə edərək məhsulu vaxtında toplamağa çalışırlar. Hətta gördüyünüz bax bu qışda yetişəcək alma növü də indidən yığılır və xüsusi şəraitdə qış üçün tədarük olunur. 20 ildir təsərrüfatla məşğul olan Cahid Məmmədov artıq bu sahəni 5 barmağı kimi əzbər bilir. Onun sözlərinə görə qızıl qayda yetişən məhsulu vaxtında və düzgün yığıb saxlamaqdan ibarətdir. Ötən il 2 hektar bağdan 80 ton alma tədarük edən fermer bu il məhsuldarlığın bir qədər az olduğunu bildirsə də məyus deyil. Deyir, əsas odur ki, məhsul satılana dək xarab olmasın. İri həcimli, iri kalibrli almaların yığımına başlamışıq. Birinci mərhələdə, ikinci mərhələ bir neçə gündən sonra həyata keçiriləcək. İlk mərhələdə bu iri həcimli, iri kalibrli meyvələri soyucu anbarlarda saxlayacaq. Qalan hissəsini də yəqin ki, indi yığıb həyətdə anbarlarda saxlayarıq. Bağbanlı kəndindən olan fermer Cabbar Poladov isə toplayacağı məhsulu soyucu anbarda saxlamaq istəmir. Deyir, bir ton almanı bir ay soyucu kamerada saxlamaq 40 manat xərç tələb edir. Bu qiymət isə onu qanı etmir. Nə qədər havalar yaxşıdır, çalışsam meyvəni vaxtında yığım, tökülməsə həm də yerə. Vaxtında yığım, apam evdə saxlayayım, soyucudan istifadə eləməyəcəm, vaxtı satında satacam almanı. Amma heç məhsulu toplamamış ambarlarda yer kirayələyən bağ sahibləri də az deyil. Buna baxmayaraq fermerlər məhsulun düzgün şəraitdə saxlanılmasından narahatdılar. Rütubət, müəyyən rütubət düzgün tənzimlənmir. Qorxduğumuz səbəb odur ki, saxlama kameralarında müəyyən problemlər yaranır saxlama şərtlərində və o da bizim məhsulumuz sayılır. Qeyd edək ki, Qubada tutumu 3000 tona yaxın olan 20-yə dək soyuducu anbar var. Həmin anbarlarda məhsulun düzgün şəraitdə saxlanılmasına gəlincə, düzgün müdaxilə olunmayan da, etilənin miqdarı artıq olan da, rütubət düzgün verilməyən də, temperatur, bir çox hallar var burada, oksigenin faizindən. Əlbəttə ki, bunlar yerində olmayan da, təbii ki, meyvənin çıxmasında mənfi təsir göstərir. Bütün lazımı tədbirlər görülüb ki, meyvəmiz qışa daha yaxşı qalsın, daha sağlam qalsın. İl ərzində bazarlarımızın meyvəni təmin etmək üçün bütün tədbirlərimiz həyata keçirilib. Hazırda almanın sahələrdə topdan satış qiyməti 1 kiloqram üçün 50-60 qəpikdir. Emal müəssisələri isə ikinci sort almanı kiloqramı təxminən 6 qəpikdən alır. Ramiz Ramazanlı, Polad Tahirov, Aysən Ələkbərova, İTV Xəbər, Quba.